Sinan balamızın əməliyyatı çox gözəl uğurla tamamlandı. Bildiyiniz kimi Sinan balamızda da çox mürəkkəb bir anadan gəlmə ürək qüsuru endokardial yastıq defekti. Bunun tam formasıydı. Və bilinən bir həqiqət var ki, bugün dünyada bu xəstəliyin ən çox görüldüyü xəstə qrupasında genetik xəstəliklər rol alır. Və bu balamızda da əfsar olsun ki, hamımızdan fərqli olaraq bir yeni, bizlərdən daha çoxdur, Down sendromlu bir balamızdır. Və Down sendromunda tam AV kanal defektləri ən çox görsənilən bir xəstəlikdir. Və bu əməliyyatda da məqsədimiz bunu tam düzəldə bilmək üçün bu əməliyyata girdik və bir neçə üsulu var bu cərrahidə, görüləcək işlərdə. Mən ümumi olaraq bir fikir əmələ gəlsin deyə izah eləmək istəyirəm. Endokardial yastıq defektləri anadan gəlmə olaraq mədəciklər arası çəpərində böyük bir defektin olması, onunla birlikdə qulaqcıqlar arası çəpərin defektinin olması, eləcə də ürəyin mədəcik və qulaqcığını birləşdirən ortaq birləşdirici toxuma hissəsinin ümumiyyətlə olmaması və beləcə iki klapan qapaq yerinə ürəkdə tək qapağın qulaqcıqlarla mədəciklər arasında olması kimi bir kompleks anadan gəlmə ürək qüsurudur. Bunun səbəbindən də bu uşaqlarda ağciyər təzyiqinin qısa müddət içərisində çox yüksəlməsi və bununla birlikdə ürək çatışmamazlığı və digər orqan çatışmamazlıqları görsənir və əlbəttə ki, ilərləyən bir yaş sonrasında bu uşaqlar fərqli-fərqli səbəblərdən ötürü həyatlarının itirilməsinə səbəb ola bilir. Burada da təməl məqsəd əlbəttə ki, bu patologiyanın tam ortadan qaldırılması. Belə deyim ki, səmavi bir müstəvidə baxdığımız zaman mütləq bir şəkildə yenidən qulaqcıqlar arası çəpər və mədəciklər arası çəpəri birləşdirən bir fibroz halqa düzəltmək və bununla birlikdə yeni əmələ gəlmiş mədəciklər arası çəpərin və qulaqcıqlar arası çəpərin defektinin bağlanılması və tək qapaqdan iki funksional qapaq yaratmaq bu əməliyyatın əsas missiyalarından biridir. Və şükürlər olsun ki, bu məqsədimiz həyata keçdi və istədiyimiz nəticəni ala bildik. İki funksional qapaq da çox gözəl bir şəkildə funksiya göstərir hal-hazırda. Mədəciklər arası və qulaqcıqlar arası çəpərdə hər hansı bir defekt yoxdur. Ən əsası isə fərqli texniklər istifadə olunur. Biz tək peç texniki ilə bu əməliyyatı tətbiq elədik və ən çox görsənən ritm problemləri, tam AV kanal defektləri bu balamızda görsənməməsi əlbəttə ki, bizləri çox sevindirdi. Amma bu əlbəttə ki, işin bitməsi deyil. Bundan sonrası üçün ağır bir yol bu xəstələrdə gözlədiyimiz cərrahi qədər vacib olan, bəlkə də ondan daha önəmli olan əməliyyatdan sonraki müddətdir. Bu uşaqların ən böyük problemləri bizim qarşımıza çıxma ehtimalı olanlar yüksək ağciyər hipertenziyasına bağlı olaraq bizə yarada biləcəyi problemlər ola bilər. Böyrək və multiorqan çatışmamazlığına girmə ehtimalları çox yüksəkdir. Əlbəttə ki, nəticəsinin nə olacağını indidən demək çox da rahat deyil, amma əməliyyatın bu mərhələsində hər şeyin yaxşı olması bizə ümid verir ki, bundan sonraki mərhələmizdə də yəqin ki, Sinan balamızla bu çətin yolu birlikdə uğurla başa vuracaq. Bəli, bugün sevindirici odur ki, Sinan balamız 8 günə yaxın olan bir mübarizədən sonra artıq süni tənəffüs aparatından ayrıldı. Əlbəttə ki, bu süni tənəffüs aparatından ayrılmaq sadəcə bir ağciyər problemi deyildi. Daha əvvəldə belirtdiyim kimi, bu uşaqlarda, xüsusən Down sendromlu uşaqlarda total AV kanal defektlərində əməliyyatdan sonra multiorqan çatışmamazlığı, böyrək, qaraciyər, ürək və ağciyər çatışmamazlıqları ən çox görülən və ən çox bu uşaqların həyat itirməsinə əməliyyatdan sonra səbəb olan amillərdən biri idi. Balamızda da, Sinan balamızda da ən başda böyrək çatışmamazlığını dializlə, periton dializdən istifadə edərək vəziyyətdən çıxara bildik. Ağciyər 8 günlük mübarizə sonrasında müalicələrimizə cavab verdi. Və ürəkdə şükürlər olsun ki, exokardioqrafik kontrollarda ürəyin funksiyaları, ürəyin klapanlarının, qapaqlarının
işləmə mexanizması və eləcə də təmir elədiyimiz yerlərdə hər hansı bir problemin olmaması bizim üçün sevindirici idi. Ən başda da ritm problemləri bu xəstələrdə çox olur. Balamızda ritm probleminin olmaması da bizim üçün ən azından gələcək illər üçün gözəl proqnozlardan biri olaraq qiymətləndirilir. Bura gələndə çox ümidsiz idim. Yəni bilmirdim nələr olacağını, nələr baş verəcəyini. Çox çətin idi. Sonra Rəşad doktorun yanına düşdük. O da çətin, çox ağır problem olduğunu, yəni yüzdə bir şansla bizi qəbul elədi. Şükürlər olsun ki, əməliyyat uğurlu oldu. Düzdür, çox çətinliklər oldu. Bir ay, bir həftədir biz buradayıq. Yenə də şükürlər olsun, çox şükürlər olsun. Çox əziyyətdən sonra, çox çətinlikdən sonra bugün, nə bilim, necə deyim, bugünkü sevincimizi bizə kömək eləyən əsas o insanlara öz minnətdarlığımızı bildiririk. Nə bilim, necə deyim, yəni bugünkü sevincin həddi hüdudu yoxdur. Ən sevincli günümüzdür ki, burdan sağlam uşağı qucağımıza alıb gedə bilirik ən əsası. Düşünülmüş infrastruktur, müasir tibbi təchizat və peşəkar personalı ilə 10 il sağlamlığınızın keşiyində duran Mərkəzi Gömrük Hospitalı daim xidmətinizdədir.